Rusiya ordusu Ukrayna münaqişəsində Azərbaycan hərbiçilərin müharibədəki təcrübəsindən yararlana bilərdi. Bu, Forbes'un Rusiya ordusu barədə analitik yazısında yer alıb. Məqalədə qeyd edilir ki, 2020-ci ildə Ermənistan və Azərbaycan arasında bir aydan çox davam edən müharibədə Azərbaycan hərbiçiləri azı onlarla T-55 tankının olduğu bölüyü Ağdam rayonu yaxınlığında haubitsa kimi yerləşdirib. Onlardan daha yeni T-72 tankları ermənilərin mövqələrinə birbaşa hücumları reallaşdırdı. Rusiya ordusunun uzun müddət barda saxladıqdan sonra Ukraynada cəbhə xəttində istifadəyə çevirmək üçün çıxardığı 70 yaşlı T-54 və T-55 tankları ehtimal ki, Ukrayna ordusunun öz tankları ilə birbaşa döyüşdə tab gətirə bilməyəcək deyə məqalədə qeyd edilib. Rusiya Prezidenti Vladimir Putin Avstriyaya gəlməyə qərar verərsə, ölkə onu həbs edib Beynəlxalq Cinayət Məhkəməsinə təhvil verməyə hazırdır. Bu barədə Avstriya Federal Ədliyyə Nazirliyinin nümayəndələri bildiriblər. Heç kim qanundan üstün deyil. Bu, o deməkdir ki, hər bir cinayət tam araşdırılmalı və cəzasız qalmamalıdır deyə nazirlik nümayəndələri vurğulayıblar. Vaşinqton administrasiyası İranla münaqişəyə can atmır. Bu sözləri Kanadanın baş naziri Justin Trudeau ilə birgə mətbuat konfransında Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden deyib. Buna heç bir şübhəniz olmasın. Birləşmiş Ştatlar İranla münaqişəyə can atmır və bunu istəmir. Amma biz xalqımızı qorumaq üçün qətiyyətli zərbə endirəcəyik. Necə ki, bu dünən gecə baş verdi deyə Biden bildirib. Tərtər işi üzrə 5 il həbsdə qaldıqdan sonra bəraət almış şəxslərdən bir neçəsi maddi və mənəvi ziyana görə təzminat tələb edirlər. Keçmiş hərbiçilər dəymiş ziyana görə ayrı-ayrılıqda iddia qaldırıblar. Bəraət almış şəxslərdən biri leytenant Nasib Əliyevin iddiası artıq Nəsimi rayon məhkəməsində icraata qəbul olunub. İddiaya martın 30-da hakim Səməd Cəfərovun sədrliyi ilə baxılacaq. Bütün iddialarda cavabdeh qismində Maliyyə Nazirliyi tanınıb. Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının əməkdaşları Samuqda Azərbaycandan Gürcüstan istiqamətində dövlət sərhədini pozmağa cəhd göstərən 5 nəfər Pakistan İslam Respublikası vətəndaşlarını saxlayıb. Bildirilib ki, araşdırma zamanı saxlanılan şəxslərin ölkə ərazisinə rəsmi qaydada gəlmələri, dövlət sərhədini pozaraq Azərbaycandan Gürcüstana, oradan isə Avropa ölkələrinin birinə miqrasiya etmək niyyətində olduqları müəyyən edilib. Fakt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir. BMT Uşaq Fondu UNICEF Yəməndə humanitar böhran səbəbindən 11 milyon uşağın yardıma təcili ehtiyac duyduğunu və qida çatışmazlığı təhlükəsi ilə üzləşdiyini bildirib. UNICEF-in yaydığı hesabatda həmçinin qeyd olunur ki, humanitar yardımın davam etdirilməsi üçün təcili olaraq 484 milyon Amerika Birləşmiş Ştatları dollarına ehtiyac var. Sənəddə köçkün düşərgələrinin əsas ehtiyacları qarşılana bilməyən 2 milyon 300 mindən çox uşaqla dolduğu qeyd edilir. İranda təqribən 30-40 milyon Azərbaycan türkü yaşasa da, onların hələ də ana dilindən istifadə hüququ yoxdur. Daha dəhşətlisi isə odur ki, məktəb yaşına çatmış uşaqlar fars dilini bilməzsə, təhsil almaq üçün qeydiyyatdan keçə bilməzlər. Bunu Cenevrədə keçirilən BMT-nin İnsan Haqları Şurasının 52-ci sessiyasında hüquq müdafiəçisi, hüquqi təhlil və araşdırmalar ictimai birliyinin eksperti Azər Həsrət deyib. Qeyd olunub ki, hətta yanvarın 28-də Xoyda baş vermiş zəlzələ zamanı İran hökuməti digər insanların oranın əhalisinə yardım etmələrini əngəlləyib. Sonda vurğulanıb ki, İran kimi Ermənistan da başqa millətlərə qeyri-tolerant münasibət bəsləyir, azlıqların insan haqlarına biganə yanaşma nümayiş etdirir. 1988-ci ildə və ondan sonra təqribən 230 min Azərbaycanlı Ermənistanda etnik təmizləməyə məruz qalıb. Türkiyədə zəlzələlərdə həyatını itirən 1297 nəfərin şəxsiyyəti müəyyən edilməyib. Bununla bağlı Türkiyə Baş Polis İdarəsi məlumat yayıb. Türkiyə Baş Polis İdarəsi Asayiş Şöbəsinin müdiri Vedat Mərcan qeyd edib ki, həyatını itirən 3755 vətəndaşın şəxsiyyəti barmaq izi, 275 vətəndaşın isə fotoşəkillə müəyyən edilib. Amerika Birləşmiş Ştatları Hərbi Hava Qüvvələri F-16 qırıcıları ilə Suriyadakı İran hərbi bazalarına zərbələr indirib. Bu, İran istehsalı olan pilotsuz uçuş aparatlarının yaxın şərqdəki Amerika Birləşmiş Ştatları hərbi bazalarına hücumuna cavabdır. Qeyd edək ki, martın 23-də Birləşmiş Ştatların Suriyanın şimal-şərqindəki bazası raket hücumuna məruz qalıb.